Harada olmağımızdan asılı olmayaraq öz evimiz qədər ikinci rahat bir məkan tapa bilmərik. Bu rahatlıq və komfort isə evimizdəki əşyalardan daha çox asılıdır. Amma bu əşyalar xüsusilə mebel alarkən keyfiyyətinə xüsusi fikir vermək lazımdır. Bugün kifayət qədər mebel salonları var ki, burada istənilən mebeli tapmaq mümkündür. Lakin qiymətlərə gəlincə bir qədər tərəddüd etməli oluruq. Səbəbini əməkdaşımızın araşdırmasından biləcəyik. Artıq 10 gündür ki, Məhərrəm ayının başa çatması ilə toy mövsümü başlayıb. Toy mərasiminə hazırlıq, gəlinlik seçimi, mərasimin keçiriləcəyi məkanın tapılması kimi mərhələlərlə yekunlaşmır. Hələ bunun cehizlik mebel seçimi mərhələsi də var. Demək olar ki, toyun əsas xərcləri də elə bu seçim zamanı ortaya çıxır. Hazırda həm zövqlü, həm keyfiyyətli, həm də ucuz mebel tapmaq çətin məsələdir. Ölkəmizdə yerli istehsal mebellərlə yanaşı İtaliya, Rumıniya, Türkiyə, Yunanistan kimi ölkələrin istehsalı olan mebellərə də rast gəlinir. Mebellərin ən bahalısı müştərinin seçiminə görə dəyişir. Mebelin hazırlandığı material, gətirildiyi ölkə, hətta rəngi də onu bahalaşdıran amillərdəndir. Bəzi mebel salonlarına baş çəkib qiymətlərlə maraqlandıqda təəccüblənməmək mümkün deyil. Məsələn, xarici mebellərdə 4000-5000 manat olur yataq qonaq. Amma evli istisalda yataq qonaq 2500-3000 manat, yəni ona görə alıcı ən çox indi evli istisala çox üstünlük verildi. Mebel satışı ilə məşğul olanlardan öyrəndik ki, hazırda salonlarda xaricdən gələn mebellərin alıcıları azlıq təşkil edir. Hətta bu mebellər baha olduğundan bəzi mağazalar bu malları endirimlə təklif edir. Ölkəmizdə istehsal edilən mebellərin satıldığı dükanlarda isə alıcıların sayı çoxluq təşkil edir. Toy mövsümündən əlavə həm də bayram ərəfəsi olduğu üçün alıcıların sayında nisbətən artım var. Gün ərzində 10-15 nəfər müştərimiz olur. Ən çox bayramlara qədər həm cehizli dəstləri satırıq, həm də yumşaq dəstlərini daha çox üstünlük verirlər, həm də stol-stullar daha çox satılır. Rayondakı mebel salonlarının əksəriyyətində olduq. Mağazalardakı mebellərin çoxunu yerli istehsal təşkil edir. Yerli mebellərin qiyməti həm alıcılar, həm də satıcılar üçün sərfəlidir. Digər tərəfdən də alıcılar yerli mebellərin keyfiyyətindən razılıq edir. Gəlmişəm, nəvəm üçün yaxda dəstə almışam. Allah köməkləri olsun, endirim elədilər, xoşumuza gəldi, çox əladı, yerli məhsul veriblər bizə. Əlbəttə, yerli mebelləri üstün vermişək, elə mebel də buradan götürmüşək. Araşdırmamızın sonunda belə qənaəti gəldi ki, cehizli mebel seçimi mərhələsində bir evə normal dəstə almaq üçün yerli istehsala təxminən 10.000 manat, xarici istehsala isə 20-30.000 manat civarında pul xərcləməliyik. Əfsunə Ələsgərli, İmran İqbaloğlu, Lənkəran.